Salam Qənimət bəy, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Bəli, mən ötən dəfə də vurğulamışdım, indi də altını cızmaq istəyirəm. İlk növbədə həm İlham Əliyevi, həm onun ətrafını, həm də bütövlükdə dünyadakı avtoritar rejimləri Rusiyanın aqibəti narahat edir. 2024-cü ildə Rusiya üçün yaxşı aqibət gözlənilmir. Baxmayaraq ki, müvəqqəti olaraq Ukrayna cəbhəsində çətinliklər var və bu da bütün detalları bilməyən adamlarda pesimizm yaradıb. Amma bu ABŞ-ın daxili siyasəti ilə bağlıdır. Bir müddətdən sonra Ukraynanın təchizatındakı problemlər həllini tapacaq. Rusiyanın isə vəziyyəti çox pisdir. Elə bu günlərdə demək ABŞ kəşfiyyatının konqresə gizli hesabatında vurğulanırdı ki, əgər Rusiya Ukraynaya daxil olanda onun bu quru qoşunları, desant qüvvələri, yəni real olaraq Ukraynaya qarşı savaşa bilən qüvvələrinin sayı 360 min nəfər idisə, belə bir professional ordusu var idisə, indi 315 min nəfər itki verib artıq. Əgər 3500 ayaqda olan, yəni təmirsiz işləyə bilən nisbətən müasir tankı var idisə, onun 3-də 2-si 2200-ü sıradan çıxarılıb. Yəni bu tam yekun rəqəmlər deyil, çünki ötən ildən bəri Rusiya çoxlu sayda köhnə tanklarını, xüsusilə T-60-ləri də təmir edib cəbhəyə göndərib, onlar da sıradan çıxıb. Amma həmin o nisbətən yaxşı vəziyyətdə olan 3500 ki Rusiyanın tankı vardı, onun 3-də 2-si yoxdur artıq. Yəni başqa biz mövzularda da eyni şeyi görə bilərik. Raketlərin böyük bir əksəriyyəti artıq sıradan çıxıb. Artilleriya sistemlərinin böyük bir əksəriyyəti sıradan çıxıb. Rusiya həddindən artıq çox şey itirib. Bu yaxınlarda yəqin ki, hörmətli izləyicilər gördülər. Rusiyada yumurta növbələrində 100 metrlərlə insan dayanmışdı. Yəni bu bir epizodik bir məsələ deyil. Rusiyada işçi qüvvəsi çatışmır. Həmi Rusiya rublunun çökməsi nəticəsində müharibə başlayandan 50% qiymətdən düşüb rubl. Və ona görə də mühacirlər, miqrantlar getmir Rusiyada işləməyə. Özlərinin əmək qüvvəsi də tükənib. Çünki orduya səfərbər olunanlar və ölkəni müharibənin qorxusundan tərk edənlər hardasa 2 milyona yaxın gənc əmək qüvvəsindən gedir söhbət. Əmək bazarında böyük bir boşluq yaranıb. Yəni mən Rusiyanın vəziyyəti və onu gözləyən perspektivlərin üzərində lap uzun dayanmaq istəmirəm. Bu barədə bəlkə başqa bir vaxt danışarıq. Amma onu vurğulamaq istəyirəm ki, bütün prosesi diqqətlə izləyənlər başa düşür ki, çox yüksək ehtimalla Rusiya bu savaşda həm də çox uzaq olmayan bir vaxtda məğlub olacaq. Rusiya məğlub olan kimi onun peykləri dünya birliyinin hədəfinə çevriləcək. Rusiya üçün yaşanan aqibət haradasa onun yaxın müttəfiqləri üçün də yaşanacaq. Ona görə birinci bu faktordur. İkincisi, elə bununla bağlı olan beynəlxalq sanksiyaların nə qədər dağıdıcı, sarsıdıcı gücə malik olduğunu İlham Əliyev və ətrafı da gördü. Yəni Rusiya etiraf edir ki, çox nəhəng dövlətdir, çox böyük resursları var. Amma hətta Rusiyanı belə həmin o beynəlxalq sanksiyalar artıq sarsıdıb. Rusiyanın bu beynəlxalq sanksiyalardan itkiləri trilyonlarla dollarla ölçülür. Trilyonlarla dollarla. Bundan əvvəl də əlbəttə ki, biz beynəlxalq sanksiyaların gücünü görmüşdük. Məsələn, İran da uzun müddətki sanksiyaların altındadır. Amma açıq deyək ki, İnşallah Azərbaycan üçün heç zaman belə bir perspektiv olmasın. Amma Azərbaycanı Rusiya, İran kimi dövlətlərlə müqayisə eləmək olmaz axı. Onların çox böyük resursları var. Yaxud indi beynəlxalq sanksiyalar altında olan Belarus və Şimali Koreya. Onların da çox böyük resursları var. Yəni o mənada resurs ki, Şimali Koreya aclıqla, səfalətlə xalqını bu şəkildə yaşamağa məcbur eləyib. Belarusda isə Azərbaycana baxanda əməlli başlı sosial dövlətdir. Bütün represiyasına, diktaturasına baxmayaraq əhalinin 26% pensiya və müavinət alır. Azərbaycanda bu rəqəm 12%. Orta aylıq əmək haqqı bu qədər beynəlxalq sanksiyalardan sonra Belarusda Azərbaycandan 72 dollar artıqdır. Hələ onu demirəm ki, Belarusda prinsipcə o orta aylıq əmək haqqı real olaraq orta aylıq əmək haqqıdır. Azərbaycanda amma elə deyil axı. 30-50 min nəfər çox yüksək maaş alan insan var Azərbaycanda. Həmin adamların maaşının yüksək olması sayəsində indi Azərbaycanda güya orta aylıq əmək haqqı da qalxıb çıxıb 541 dollara. Əslində elə deyil. Əslində biz bilirik ki, yəni daha çox insanların həyatını etkiləyən o median əmək haqqı, yəni işləyənlərin yarısının aldığı əmək haqqı 480 manatın altındadır hətta. Yəni heç 300 dollar deyil.
Yani bunu ona göre vurguluyorum ki Azerbaycan o beynəlxalq sanksiyalar karşısında illerle belediyeyi müqavimət gösteren, çetinlikle de olsa nefes alan, dözen ülkelerle müqayisə olabilmez. Azerbaycan o beynəlxalq sanksiyalara daha açıqdır. Həm ona görə ki, ölkəni idarə edənlərin, elə hakim ailə başda olmaqla, bütün ətraflarının, oliqarxların, hamısının Avropada, Amerikada çox böyük mülkiyyətləri var. Milyardlarla, dollarla ölçülən mülkiyyətləri var. Məsələn, Belarusda hakim elitanın belə bir imkanları yoxdur. Şimali Koreya elitasının belə bir imkanları yoxdur və itkiləri də yoxdur. Yəni, Azərbaycan o yolu getmək istəsə, çünki o yolda namizəddir. Biz iki proqram bundan əvvəl Azərbaycanın Türkmenistanlaşacağı mı sualına cevap verirdik? Yani Azərbaycan Rusya-Belarus yolu ile gitmeye, Türkmenistanlaşma yolu ile gitmeye namzet bir ülkedir. Ve ona göre de o situasyonu da hesablamalıdır bu ülkeni idare edenler ki, eğer o yolu gidecekseniz, necə deyirlər, geleceğin varsa göreceğin de var. O yolu gedende demeli sen bu beynəlxalq sanksiyalarda göze almalısın. Çünkü o yolu gedenler o beynəlxalq sanksiyaları göze alıblar. Ama onların resursu çok olduğuna dözüblər. Bu ikinci faktördür ki, Azerbaycan hakimiyyeti bundan korkur. Üçüncüsü, ildən ilə dünyanın bu avtoritar rejimlere karşı mübarizə vasitələri təkmilləşir. Belə deyək, qurumlar, institutlar formalaşır bu avtoritar rejimlerle mübarizə ilə bağlı olarak. Məsələn, son vaxtlar Beynəlxalq Cinayət Məhkəməsi çıxıb səhniyə. Bilirsiniz ki, Rusiya kimi nəhəng dövlətin prezidentinin haqqında artıq həbs qərarı var və Rusiya prezidenti onun qorxusundan bir çox ölkələrə səfərlərdən məhrum olub. Barmaqla sayılacaq qədər ölkəyə xarici səfər edə bilir. Yəni bu hələ böyük bir nüvə dövləti olan, əslində super dövlət iddiasında olan Rusiyadır. İndi siz təsəvvür edin ki, həmin bu beynəlxalq məhkəmə digərləri ilə bağlı hansı qərarları verə bilər. Düzdür, indi Azərbaycanla bağlı bu işdə spesifik məsələ var ki, Azərbaycanla bağlı bu iddialar Beynəlxalq Məhkəməyə müraciət erməni tərəfindən olmuşdu və çox güman ki, indi İlham Əliyev Ermənistanla sülh sazişi imzalamaqla o məsələni gündəmdən çıxaracaq. Amma o proses təkmilləşir. Prinsipcə artıq bir çoxları onu lobbiçilik edirlər, təbliğ edirlər ki, kütləvi şəkildə insan haqları pozuntusu da insanlıq əleyhinə cinayət kimi qiymətləndirilməlidir. Və məsələn, Belarus Prezidenti Lukashenko ile bağlı artık böyle müraciətler var. Yani Belarus heç yerə belə deyək, Belarus'tan kənar bir ərazini işğal eləməyib ki, harasa təcavüz etməyib. Haradasa insanlıq əleyhinə müharibə cinayəti törətməyib. Amma Belarus'un öz ölkəsinin daxilində törətdiyi repressiyaları da artık çağırışlar var ki, insanlıq əleyhinə cinayət kimi qiymətləndirilsin və o da beynəlxalq məhkəmənin qarşısında dursun. Bu proses gedir. Demek bu da İlham Əliyev ve etrafını narahat edir. Paralel olarak başka mexanizmler formalaşır. Biz bu barədə kısaca danışmışdıq. Avropa Parlamenti Rusiyada gözlənilən 17 Mart prezident seçkilərinə hələ 6 ay qalmış onun nəticələrini tanımayacağını bəyan edir. Yəni, əvvəllər necə idi? Bir, deməli, o qədər də kəsəri olmayan atət vardı ortalıqda. O da gələrdi bütün atət məkanında seçkilərlə bağlı rəy verərdi ki, bu beynəlxalq standartlara uyğundur, yoxsa uyğun deyil. Bu qədər. Beynəlxalq birliyin təsiri bundan ibarət idi ki, rəy verərdilər ki, sən seçkini yasaqlaşdırmışsan ya da babat normal seçki keçirmişsən. Amma indi görün, hara qədər təkmilləşib bu mexanizmlər ki, Avropa Parlamenti, aşba ilə qarışdırma, Avropa Birliyinin parlamenti seçkiyə 6 ay qalmış, kimin iştirak edib etməyəcəyindən asılı olmayaraq, kimin baykot edib etməyəcəyindən asılı olmayaraq deyir ki, bu şəraitdə heç bir legitim seçki keçirmək olmaz. Qanuni seçki keçirilə bilməz və xalqın iradəsi ifadə oluna bilməz. Biz onun nəticəsini tanımayacağıq bərbaşdan. Bu düstur niyə başqalarına şamil olunmasın ki? Deməli, uyğun beynəlxalq şərtlər yetişərsə, həmin düstur başqa dövlətlərə də şamil oluna bilər. O cümlədən Azərbaycana da, başqa avtoritar rejimlərə də şamil oluna bilər. Yəni bütün bunların hamısı Azərbaycan hakimiyyətinin əlbəttə qorxudur. Onlar görürlər ki, ildən ilə avtoritar rejimlərin çevrəsi daralır. İldən ilə dünya birliyinə qarşı direniş göstərən bu avtoritar rejimlərin məkanı daralır. Onlar artıq çox çətinliklə ayaqda qalırlar və demək olar ki, hər il sıraları seyrəlir. Və xüsusilə də Rusiyanın avtoritar rejiminin çökməsi
orada bir domino efekti verecek ve Rusya'nın himayesinde olan avtoriter rejimler de çökecek ve hazır beynəlxalq institutlar da, mexanizmlər də var ki, həmin bu avtoriter rejimlerin saxta seçkiləri tanınmasın ve ona göre de narahat var. Yani bütün bunların hamısı bizim bu tezimizi təsdiq edir ki, eğer hükümetin esas sözçülərindən biri de dövlətimizin, mən sizinlə razıyam ki, onlar dövlət deyəndə Azərbaycanı idarə edən tək adam hakimiyyətini nəzərdə tuturlardı. Onlar çoxdan da belə yanaşırlar. Dövlətimizə onlar təhlükə görürlərsə, bu deməkdir ki, hakimiyyətlərinə ciddi təhlükə görürlər. Və hakimiyyətlərinə görülən təhlükə bunlarla bağlıdır. Və üstəlik, Azərbaycan xalqının hədsiz narazılığı ilə bağlıdır. Əlbəttə ki, bu barədə də bunu hər dəfə vurğulamaq lazımdır ki, Azərbaycan hakimiyyəti, ölkəni idarə edənlər hər kəsdən yaxşı bilirlər ki, bu ölkədə nə qədər haqsızlıq ediblər, nə qədər ədalətsizlik ediblər və xalqın nə qədər bu hökumətdən narazı olduğunu da yaxşı bilirlər. Məsələn, o iş təşkil edən adamlar var da, bu troll komandalarını təşkil edirlər. Bizim hər çıxışımızın ardınca minlərlə troll gəzir, hökumətin xeyrinə şərhlər yazırlar. Məsələn, onu təşkil edən kimdir? Onu da təşkil edənlər bu YAP rəhbərliyidir, hökumət rəhbərliyidir və onlar bilirlər ki, əgər bir gün bu mexanizm işləməsə, yəni hökumət bu günləri trolların ümidinə qalıb, o trollar olmasa, təsəvvür edin ki, Azərbaycan xalqının içində bu hökumətə sahib çıxacaq, onu doğrudan da sevəcək, onu müdafiə edəcək kimsə yoxdur. Yəni, ancaq bu hökumətdən faydalanan dar bir qrupdan söhbət gedir ki, onlar bu hökumətin korrupsiya piramidasından pay alırlar, məmur özbaşınalığı onlar üçün sərf eləyir, rüşvət onlar üçün sərf eləyir. Yalnız belə bir balaca bir məhdud çevrə var və qalan o məzlum adamları da trolluğa məcbur eləyiblər, onların hesabına görüntü yaradırlar ki, güya bunları müdafiə edən var. Amma inanın ki, bizdən yaxşı bilirlər ki, xalq onları müdafiə eləmir. Və bu da onların qorxusunu artırır. Görürlər ki, əhali çox pis yaşayır. Biraz əvvəl vurguladım. Əgər ölkədə cəmi 5,4 milyon nəfər əmək qabiliyyətli əhalinin 1/3-dən də azı, 30%-i 1,7 milyon nəfəri daimi əmək haqqı alırsa, onun da düz yarısı 850 min nəfərə qədəri əmək haqqısı 480 manatdan aşağıdır, yəni 478 manatdır. Siz təsəvvür edin ki, bu ölkədə vəziyyət necədir? 10 milyonluq bir ölkə düşünün, bu qədər sərvətləri olan bir ölkə düşünün və bu ölkədə yalnız və yalnız 850 min nəfər, yəni 1 milyonda yox, adam var ki, onun aylıq sabit 480 manatdan yüksək əmək haqqı almaq imkanı var. Bunun hamısını hökumət yaxşı bilir və ona görə də qorxu içindədirlər və düşünürlər ki, hələ nə qədər ki, Putin beynəlxalq qüvvələri, kollektiv qərbi hələ o Ukrayna çöllərində məşğul eləyə bilir, hələ ki, biz ayaqdayıq, tez bazar qəfil seçkilər keçirək, mandatımızı bir müddətdə uzadaq, sonrasına baxarıq. Bax, budur məsələ.